Çünkü torpağın sevgisi her hansı bir münasibetten üstündür. Torpağa olan, vətənə olan səmimi sidq ürəklə sevgi heç bir münasibetle ölçülmür. Təbii, valideynlərə belə şeyler təsir edir ki, bəs mən oğul böyüdürəm, sənin münasibetin nədir? Amma həmən o valideyn yenə də inanın ki, müharibə olsa, vətən təhlükədə olsa, yenə də uşaqlarını göndərəcəklər. Bu ölkədə altında milyonları olan, villaları olan məmurlar ola-ola, qazilər şəhid ailələri süründürülür. Bu, ayıb gətirən bir şeydir hökumətimiz üçün. Bu sözləri qanunçu açıqlamasında yazıcı, kinodramaturg Erdəniz Quliyev bildirib. Daha ətraflı video süjetdə. Sən bu cür adamlarla nə tər münasibət? Özür, biz görürük axı, sağdan, soldan korrupsiyanı. Ən aşağısı altından bir milyonlar çıxan, villaları olan, saysız hesabsız var dövləti, xaricdə, burada. İkinci Dünya Müharibəsindən sonra, əlbəttə, çox böyük hörmət, izzət və qayğı göstərildi müharibə iştirakçılarına. O vaxt heç qazi demirdilər. Əlil olanlara böyük qayğı var idi. İndinin özündə də var. Bak, görürsünüz, yəni cəhd edirlər, hansısa yaşat fondu yaradırlar, nə bilim, cürbəcür fondlar yaradırlar. Sadəcə bunlar öz boyunlarına düşən vəzifəni yerinə yetirmirlər. Bilirsiniz niyə? Çünki o müharibədə bunların öz uşaqları iştirak eləməyib. Onu öz bədənləri ilə, dəriləri ilə hiss eləmirlər. Normal, əgər qoyulmuş, belə deyim, sistemlə yanaşılsaydı, heç bir qazinin, heç bir əlinin, heç bir şəhid ailəsinin indiki qədər problemi olmazdı. Burada hökumətin yanaşmasında, yəni hökumətin zəifliyindən gedir, hakimiyyətin zəifliyindən gedir ki, bu problemləri həll eləməli olan qurumlar sayğısız yanaşırlar bir çox hallarda. O məsələ budur.